Gəncədə şəhər rəhbərliyi Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztürk, ziyalılar və kütləvi informasiya vasitələrinin nümayəndələrinin iştirakı ilə Gəncə şəhidləri nöqtə.az saytının təqdimatı olub. Yeni yaradılan sayt Azərbaycanda ilk olaraq xüsusi əhəmiyyət kəsb edir. Layihənin əsas məqsədi şəhidlərimizin xatirəsini əbədiləşdirmək, onların daim haqqında məlumatlar vahid portalda cəmləməkdən ibarətdir. Sayt 3 hissədən ibarətdir ki, hansı ki, 1-ci Qarabağ müharibəsi, 2-ci Qarabağ müharibəsi və mülki və digər şəhidlərimizin məlumatları yerləşdirilmişdir. Layihədə və eyni zamanda şəhidlərimiz haqqında detallı məlumatlar saytımızda əks olunmuşdur və bununla bağlı əlavə funksiya olaraq xatirəni bölüş funksiyası yaradılmışdır ki, burada xatirəni bölüş funksiyasında şəhidin hər hansı bir yaxını və yaxud vətəndaş olaraq vətəndaş qismində şəxs daxil olaraq saytda öz şəhid haqqında məlumat xatirəsini əbədiləşdirir. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan əskəri! Qarabağ! Növbəti mərhələlərdə inşallah ki, Azərbaycan dilindən yanaşı rus dili, ingilis dili və digər beynəlxalq əhəmiyyətli dillərə tərcüməsi saytın nəzərdə tutulur. Beynəlxalq arenada onların haqqında məlumatları çatdıracağıq. Layihənin davamı olaraq Gəncənin Şəhidlər Xiyabanında şəhid məzarlarının üzərinə QR kodlar yerləşdiriləcək. Şəhidlər Xiyabanını ziyarətə gələnlər öz telefonlarını həmin QR kodların üzərinə tutaraq sayta keçid edə və şəhid haqqında ətraflı məlumat ala biləcəklər ki, bu da Respublika üzrə bir ilk olacaq. Qeyd edək ki, Gəncə şəhəri 44 günü vətən müharibəsi dövründə 86-sı hərbi, 26-sı mülki olmaqla 112 şəhid verib.